Bugün Azərbaycan gəncliyi ölkənin siyasi, iqtisadi, humanitar, sosial sahələrinin inkişafına öz töhfəsini verir. Prezident İlham Əliyevin sərəncamı ilə təsdiq edilən Azərbaycan gəncliyi 2017-2021-ci illərdə dövlət proqramı da gənclərin inkişafı istiqamətində yönələn növbəti uğurlu addımlardandır. Azərbaycan gəncliyi 2017-2021-ci illərdə dövlət proqramının məqsədi Respublikamızda gənclər siyasətinin daha səmərəli həyata keçirilməsinə nail olmaq, cəmiyyətin bütün sahələrində gənclərin fəal iştirakına şərait yaratmaq, onların yaradıcı və innovativ potensialının üzə çıxarılmasını dəstəkləməkdir. Proqramın icrası ilə bağlı keçirilən konfransda Gənclər və İdman Nazirinin müavini İntiqam Babayev diqqətə çatdırdı ki, gənclər siyasətinin inkişafı dövlətin əsas prioritet istiqamətlərindəndir. Yeni proqramda gənc nəslin sağlamlığını qorumaq, onların təhsil və məşğulluq məsələlərinə diqqəti artırmaq, müasir informasiya kommunikasiya texnologiyalarından səmərəli istifadə etmək və ölkədə könüllülük hərəkatını inkişaf etdirmək kimi məsələlər yer alıb. Dövlət proqramında müvafiq bəndlərlə bağlı gənclər təşkilatlarının, tələbə təşkilatlarının, gənc alimlərin, yaradıcı gənc fikirlərini, onların təkliflərini dinləmək istəyirik və onların yaxından bu proqramın həyata keçirilməsində iştirakına şərait yaratmaq niyyətindəyik. Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqının sədri, millət vəkili Şahin İsmayılov bildirdi ki, dövlət başçısının sərəncamı ilə təsdiq olunan proqram gənclərin hər tərəfli inkişafına böyük dəstək göstərəcək. Cənab Prezidentin rəhbərliyi ilə həyata keçirilən bu siyasətin nəticəsində biz yeni-yeni gənc simalar qazanırıq, yeni-yeni gənc liderlər ərsəyə gəlir və bütövlükdə bu siyasət digər ölkələr tərəfindən uğurlu bir gənclər siyasət modeli kimi qəbul olunur. Tədbirdə çıxış edən İrəli İctimai Birliyinin sədri Mirhəsən Seyidov, Gənclər Təşkilatları Milli Şurasının sədri Seymur Hüseynov və digərləri qəbul olunan dövlət proqramının əhəmiyyətindən danışdılar. Bildirildi ki, Azərbaycanda aparılan gənclər siyasətinin əsasında insan kapitalı dayanır. Tədbirdə proqramın icrasında gənclərin birbaşa iştirakı və digər məsələlər müzakirə olundu. Məsur Həsənov, Zaur Ağamir, Nərmin Xəlilova, Xəbərlər.